17 sentyabr tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində fəaliyyət göstərən stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən dispersitoz hissəciklərinin orta suqalıq qatlıqları norma daxilində qeydə alınmışdır. Çirkləndirici qaz qarışıqlarına Xətai rayonunda dəm qazı 1.3, azot 4 oksid 1.2 dəfə normadan çox qeydə alınıb. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilmişdir. 18 sentyabr tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən təyin olunan hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitdən asılı olaraq gün ərzində atmosfer havasının keyfiyyətinin əlverişli olacağı ehtimal olunur.